Hamıya salam. Bugün uzun müddətdir ki biz videoları eləmirdik. Heç səsimiz çıxmırdı. İndi biz düşündük ki bir dənə bir vacib mövzuda söhbət eləyək. Hə Emin? Sən özünü təqdim elə Emin. Emin Əhmədzadə. Yəqin ki, bir qismi tanıyır artıq məni. Tanımayan özünü tanımır. Zat verə söhbətlər. Bu rəbzlərini getmək, yəni. Hə. Deməli bugünkü mövzumuz bizim bunun bir neçə adı var. Çox adam fərqli tanıyır. Biri yəni əsas adı konformizmdir. Konformizm sürü psixologiyası, sonra başqa nə? O nə bilim Herd behavior ingiliscə belə gedir adı. okey. Group thinking də var. Yəni çox adları var bunun. O mövzunu indi biz istəyirik açaq. Ümumiyyətlə bu nədir? Bizə təsiri nədir? Biz bunun necə istifadə edə bilərik? Qarşısını necə ala bilərik? Yəni belə şeyləri biz indi müzakirə eləyəcəyik. Bu videonun bir podkast variantında eləyəcəyik. Təkcə səs, yəni kimsə əgər podkasta qulaq asmaq istəyirsə, qulaq asa biləcək. Bizim Telegram, Telegram kanalda eləyərik də onu. Başqa hələ ki yer tam araşdırmamışıq. Birinci orada eləyərik, sonra başqa yerlərdə tapsaq orada da paylaşarıq. Hələ ki videodadır. Emin sən giriş elə, davay sonra belə müzakirə eləyək də bunu. Ki bu haqqda nə məlumatın var, nə bilirsən, nə maraqlı olar. İlk olaraq yəni bu belə bir şey ki, demək həyatımızın bir hissəsidir. Yəni cəmiyyətin istənilən bir cəmiyyət, təkcə bizdə yox, istənilən bir cəmiyyətin bir hissəsidir. Amma cəmiyyətin inkişaf səviyyəsinə bağlı olaraq az və ya çox ola bilər. Yəni ətrafımızda bunu rahatlıqla demək olar ki, hər gün müşahidə edirik. Bunun vacibliyi də nədir? Bu qədər şeydir ki, demək olar ki, insan yaranandan insanla bir yerdə olmuş bir məfhumdur. İnsan yaranandan bu var, indi də var. Bunun ilk vaxtlarda bu təbii ki, özünü qoruma məqsədi daşıyırdır. Əslində insan həyatında mühüm rol olan bir şey olur. Amma sonradan bu elm texnologiya inkişaf edəcək, müasir dövrə gələndə bunun artıq əkslikləri ortalığa çıxmağa başladı. Yəni bunu defektləri istifadə olunur, belə deyək. Hə. Yəni doğru şeylərə insan sürü şəklində getdiyi kimi səhv şeylərə də bu şəkildə gedə bilir. Ona görə mənə gəlir ki, bunun doğru açıdan müzakirə olunması, düzgün analiz olunması və nə zaman xeyirli, nə zaman ziyanlı olacağını ayırd edilməsi yəni lazımdır və vacibdir. Gəl belə nümunələr gətirək də ki, bu nə deməkdir də? Yəni hansı hallarda biz bunun şahidi oluruq da? Çox belə basic nümunələr deyə bilərsən? Basic nümunələrdən biri bu yaxınlarda, yəni demək olar ki, 90%-imizin gülərək qarşıladığı bu pandemiya təzə yayılan vaxtlarda bizdə düzdür o qədər populyar deyil. Amerikada tualet kağızının məsələn bütün marketlərdə satılıb qurtarması idi. İnsanlar niyə elədiklərini bilmədən bütün marketlərdə tualet kağızı bitmişdi. Bizdə niyə görə olmadı? Bizdə sadəcə tualet kağızının çox ciddi bir rəqibi var deyə o rəqibi ona imkan vermədi ki, yəni o insanlar tam olaraq ona keçsinlər və onu tükətsinlər, bitirsinlər. Yəni bizdə mental olaraq o şey inkişaf eləmir. Bizdə də var idi də. Bizdə prosta tualet kağızı da var idi. Çörəyə daha çox getmişdilər. Yadındadır bir həftə. Bizim insanlar daha çox qidalanma tərəfini düşünür. Qarın içindiyinə görə ona daha çox getmişdilər. Yəni ümumiyyətlə eyni hadisə, yəni proses olaraq eynidir. Orada da belə bir şey deyildə, sən onu süni şəkildə yarada bilirsən. Necə? Tutaq ki, birimiz indi ətrafı geniş olan, influencer olan bir nəfər çıxıb deyir ki, məsələn, tutaq ki, tualet kağızının istehsalçılarının birinin, məsəl üçün, ən böyük istehsalçının zavodu yanı tezliklə rəhbərdə olmayacaq tualet kağızı və çalışın, alın, yəni indidən stoku tutun, hamı qaçır marketdən, hamı onun hamısını alır və doğrudan da stoka çıxar rəhbərlər. Yəni, insanlar bunu eləməsəydi olmayacaq belə. Yəni, bu cür hallar yaşanır. Bunu süni şəkildə yaratırlar da belə. İndi biz də buna oxşar bir eksperimenti sadəcə doğru məhsulu seçib eləyə bilərik. Kimsə aramızda tanınmış, daha geniş çevrəsi olan biri varsa, çox insana çata bilən bir nəfər varsa, çıxıb deyə bilər ki, misal üçün, bizdə çox istifadə olunan nədir? Məsəl üçün, çay deyə bilər. Məsəl üçün, çıxıb deyə bilər ki, çay və ya şəkər, yəni qida məhsulu. Bizdə qida məhsulu çox populyar.
sırf deyə bilər ki, bu məhsul istehsal şirkət ölkəyə tat gətirən hansısa import edən şirkətə problem yaranıb gətirə bilmir, hamı alsın sonra tapılmayacaq. Yəni bir neçə gün rəflərdə bitə bilər bu məhsul. Və onu da deyim ki, bizim cəmiyyət buna çox meyillidir. Biz Amerikan deyirik, Amerikan bir inkişaf eləmişdir. Amerika dövlət ümumi götürəndə inkişaf eləmişdir. Amma cəmiyyətin səviyyəsi götürülür. Cəmiyyətin səviyyəsi heç də orada o qədər yüksək deyil. Hər yerdən gəlmiş, hər cəmiyyətdə fərqli insanlar toplaşdığına görə cəmiyyətin ümumi düşüncə səviyyəsi o qədər də yüksək deyil. Yəni orada da eyni hallar daha geniş şəkildə baş verə bilər. Ümumiyyətlə bu məncə hər bir ölkəyə aid. Yəni biz bütün insanlara bu aid bir şeydir də. Sən demiş, yəni burada bunun neqativ tərəflərini biz çox görürük. Yaxşı tərəfləri də odur ki, yəni insanlar misal üçün belə bir kitabda oxumuşdum ki, deyir konformizm, bu kütlə psixologiyası daha çox kollektivist cəmiyyətlərdə görünür də. Yəni hansı ki hamısı nəsə bir eləməyi xoşlayır da. Yəni individualist cəmiyyətlərdə bunu görmək çox, yəni az hallarda görmək olur. Misal üçün bax, yaxşı tərəfi nə ola bilər? Misal üçün kimsə nəsə yaxşı bir şey eləmək istəyir, deyir ki, kitab oxumaq istəyir, deyir ki, mən bugün bu kitabı oxudum və bir движение başlayır. Yəni bir движение nədir? Belə yəni bir hərəkat başlayır ki, gəlin kitab oxumağa başlayaq. Və əlbəttə ki, bu halda bu effekti yaxşıdır, çünki hamı buna qoşulur, hamı başlayır özü öyrənməyə, kitab oxumağa və belə bu viral gedir. Bu effekti yaxşıdır, amma bunun neqativ effektləri də odur ki, deyələ gördüyümüzdə pandemiya dövründə bir dənə çörəyə görə dalaşırdı da millət. Yəni baxırsan ki, bir adam gedir 7 dənə çörək alır. Halbuki bu 7 dənə çörəyi sən haravada, yəni necə yeyəcəksən sən? Mən misal üçün həmin günü, deməli 5-ci günü idi, hamı gəlib çörək alırdı. Birinci gün sonra baxıram ki, zibillikdə nə qədər çörəyi var. Hamı atıb onu da. Yəni məntiqlə düşünsən, sən bu qədər çörəyi nə qədər müddət yeyəcəksən? Cəmi 2 gün biz bağlıyıq da, çıxa bilmərik bayıra. Sən bunu 2 günə heç bir halda sən yeyə bilmərsən. Естественно bunu atacaqsan. 2 gün, 3 gündən sonra bu çörək xarab olacaq, atacaqsan onu. İnsanlar məntiqlə düşünmürdü. Konformizm əsas şey odur ki, burada məntiq yoxdur. Burada sadəcə sən çoxluqla gedirsən. Yəni Emin dediyi ki, yəni influencer bir dənə paylaşsa ki, tualet bumağı qutarır və millət gedir onu almağa. Hə, bu bir effektdir. Amma şərt deyil ki, influencer olsun. Yəni ola bilər ki, bir adam paylaşsın, onun yaxın dostu bu postu görsün, o da onu share eləsin sosial mediada. Sonra onun dostu görsün, o share eləsin və belə-belə nə qədər çox adam onu paylaşır, o qədər çox insan ona inanır. Və belə-belə bu effekt yaranmağa başlayır. Yəni bunun arxasında heç bir məntiq olmaya da bilər. Sadəcə çox paylaşdığına görə insan düşünür ki, əgər bu çox paylaşırsa, deməli bu düzgün məlumatdır. Yəni bunun effektlərindən biri budur. Yəni bir şey deyim, bu yaxşı şeylərlə o demək kitab oxumaq, belə şeylərlə bağlı çox nadir hallarda baş verir. Normalda bu ya mənfi olmasa belə neytral şeylər, yəni müsbət şeylərlə bağlı çox nadir hallarda olur ki, insan sırf sürü psixologiyasına, yəni öz məntiqi ilə düşünməyə, sürü psixologiyasını düşünərək yaxşı şeylər eləməyə gedir. Bu çox nadir hallarda olur. Yəni normalda, yəni 99% halda zərərli şeylər edirlər bunu. Düzdür. Yəni mən özüm bununla deyə bilərəm ki, mübarizə aparıram. Yəni bunu deyə bilərəm, nəyə görə fikirləşdim dedim. Bunun bir növü də fake materialların, yanlış məlumatların yayılması ki, mən mümkün olan hər vasitəni onlara qarşı mübarizə aparıram. Hətta öz işdə özümüzün WhatsApp qrupumuzda kim sonra bir şey paylaşında onun fake olduğunu mütləq bildirirəm və ona deyirəm ki, bunu heç yerdə paylaşmam, fake, saxta məlumat. Zəif sosial şəbəkələr doludur. Sizə bu şükür Allah bitdi, keçdi, müharibə dönəmində çoxlu sayda saxta videolar, fotolar yayılır nə qədər. Yəni bunlarla da mübarizə aparıram. Bu da sürü psixologisidir. Biri göndərir, o birisi düşünmədən, analiz eləmədən paylaşır. Biri 5-nə göndərir, 5-i 25-nə göndərir, bu şəkildə çoxalır, yayılır. Bu da sürü psixolojisinin bir növüdür. Yəni analiz eləmədən başqalarının göndərdiyi şeyi o şəkildə paylaşmaq. Virtual məkanda eləyir, nəticə eynidir, prinsip eynidir. Yenə sürü psixologiyası. Bunun hardan yarandığına baxanda, ilk vaxtlarda bu daha çox heyvanlarda, sürü psixolojisine görə deyirlər. Bu ən çox sürü şəklində gəzən heyvanlarda müşahidə olunur. Məsələn, çöldə vəhşi şəkildə yaşayan qoyunlar, keçilər, məsələn, onlar sürü şəklində yaşayırlar, o heyvanlar. Tək yaşayan heyvan deyirlər, qrup şəklində. Onlarda da qrup psixologiyası inkişaf edir. Nəyə görə? Biri təhlükə görəndə, digərində siqnal verir. Məsələn, yəqin çoxumuzda rastına gəlir. Qoyun sürüsü, ən çox onlarda rast gəlir, sürü şəklində olan qoyun sürüsünə biri bir şeydən qorxanda, o birisiləri
qorxduğunun nə olduğunu bilmədən artıq qaçırlar. Aha. Emosional bir reaksiyadır. Yəni bir xışıltıya, bir səsə sürü şəklində reaksiya edir. Bunu yəni nə olduğunu analiz eləmədən birinci qaçmaq, sonra nə olduğuna baxmaq. Yəni birinci təhlükədən özünü qorumaq. Belə bir şey var ki, deyir, ilk insan meşəyə gedəndə tutaq ki, bir səs eşidirdi, bir xışıltı, bir səs nəsə də. Onda iki cür fikir yaranırdı. Biri bu küləyin səsidir, ikincisi bu vəhşi heyvandır. Tutaq ki, belə götürək, tutaq ki, iki insan deyək, biri elə fikirləşir, biri belə. Biri fikirləşir ki, vəhşi heyvandır, qaçır. Digərsə küləkdir deyir və davam edir yoluna. Bu külək deyənin sağ qalmaq ehtimalı 50%. Yəni o heyvan da ola bilər, onu yeyə bilər. Külək olsa yoluna davam edəcək. Amma heyvan deyib qaçanın sağ qalmaq şansı 100%-dir. Ona görə biz böyük ehtimalla o qaçanın nəslindən davam edən, yəni o sağ qalıb böyük ehtimalla. Yəni 100% o sağ qalıb, digərsə 50%. Ona görə biz böyük ehtimalla o qaçanın davamçılarıyıq. Belə bir fikir var da, necə yəni ona görə biz o psixologiyanı özümüzdə daşıyırıq. O birinci dəfə görüb qaçmış, sağ qalmış deyə insan onu özündə daşıyır. İnsan da o dövrdə, yəni qədim dövrdə insan da sürü şəklində yaşayır. Qrup şəklində ova gedirdilər, qrup şəklində mağarada yaşayırlar. Yəni o sürü psikologisi var idi. Yəni sürü kimi yaşadığımıza görə biz yəni sağ qalmışıq da. Yəni elə olmasaydı tək, yəni deyir güclü sağ qalır. Yəni güclü deyil də. Yəni biz sürü şəklində yaşamışıq deyə, bir-birimizi müdafiə eləmişik deyə, ona görə bu günə kimi gəlib çıxmışıq. İnsanlar arasında bu təbəqələşmə, bu iş bölgüsü, vəzifə, hakimiyyət falan belə şeylər yaranana qədər bərabər hüquqlu oldular demək olar ki. Yəni qəbilə başçısı falan onlar aydın məsələ, amma ümumiyyətlə sürü şəklində yaşayırlar. Sonra yavaş təbəqələşmə bu şəkildə artıq fərdi parçalanma, belə deyək, ayrılma yaranıb daha çox inkişaf edir. Bir dənə də eksperiment var idi. Bir dənə deyəndə çox keçirib eksperiment. SSR-də də keçirilib o. Otururlar, deyir, bu piramidalar hansı rəngdədir? Yəni ki, deyir, hər ikisi ağ rəngdədir. Biri qara, biri ağdır. Okey. Deyir, axırıncı onların dediyin deyir. Sonra aparır deyir ki, bu qara piramidanı ver mənə. Bu da deyir, bax, hər ikisi ağ rəngdədir. Biri durur, verir onu. Deyir ki, bəs niyə elə dedim də? Bu deyir ki, bilmirəm, özümün asıl deyil. İkinci bir nə deyir ki, bu qara piramidanı verir. O deyir, yox, bax, orada qara piramida, hər ikisi ağ rəngdədir. Yəni, o da axıra qədər elənər, yaxda qədər birləşənlər, belə deyək. O, əslində, SSR-də də belə bir eksperiment olmuşdu, uşaqlarla keçirirdilər. O, mən dediyim, o ikisi də SSR-dir. Mən dediyim, böyüklərin olandır, uşaqların olandır. Deyir, orada bəziləri var ki, amma sona qədər öz fikir deyir ki, biri ağdır, biri qara, biri nərdə var. Nəyə görə onu misal gətirdim? Zaman keçdikcə o psixoloq danışırlar. O deyir ki, zaman keçdikcə belə insanların sayı artır əslində. Cəmiyyət inkişaf elədikcə öz fikrini bütün kütləyə qarşı gələrək öz fikrini söylənən sayı artır. O deyir ki, məsələn, o 70-80-ci illərdə çəkilib o video deyir ki, artıq 10-20 ildən sonra bu uşaqların sayı daha çox olacaq. Bunun düz bir təsirdə ailədəki tərbiyyəndə təsir var. Ailədə uşaqların sərbəst olması, uşaqların öz fikrinin olması və s. bu şeylərin təsiri var. Ümumiyyətlə deyir ki, cəmiyyət inkişaf elədikcə belələrinin sayı artır. Burada məsələ məncə şeydir, yəni individualist cəmiyyətlər daha çox inkişaf eləyir artıq, nəinki kollektivist də. Misal üçün, insanlar indi düşünmür axı ki, biz komanda kimi nəsə eləyək də, hərə öz personal development fikirləşir də ki, mən necə inkişaf eləyim, mən hara gedim oxumağa, mən karyeramı necə inkişaf elətdirim. Yəni artıq öz tək düşüncəsi inkişaf eləyir. Əvvəl misal üçün sosializmdə bu daha çox kollektivistdir də, yəni hamısı bir məqsəd qoyulur, yəni ölkə olaraq bir, yəni SSR olaraq hamısının bir məqsədi var. İşləyirlər, gedirlər evə, istirahət edirlər. Hamı eyni həyat demək olar ki, sürür də. Yəni belə fərqlilik demək olar ki, yox idi. İndi hal-hazırda hamı каждый сам за себя da. Yəni hərə özü üçün survive eləyir. Özü özünü inkişaf eləyir, özü imkanlar axtarır və s. Ona görə bir yavaş-yavaş bu inkişaf eləyir. Elə insanların sayı artır ki, özü yəni daha demir ki, piramida ağdır da. Yəni deyir ki, bu qaradır. Qaradır da. Yəni məntiq artıq burada rol oynayır. Amma burada belə şey var da, yəni ki, niyə bu yaranır? Məsələ odur ki, niyə insan desin ki, piramida ağdır? Ya qaradırsa niyə ağdır desin də? Yəni bunun səbəbi nədir? Onunla bağlı da eksperiment var idi.
heç bir fərd, nəinki insan, hətta heyvanlarda belə dəstədən kənarlaşdırılmaq istəmir. Bütün qruplarda, toplumlarda belə bir şey var. Fərqli fikri olanlar çox vaxt kənara atılırlar. Düşlər demişəm, dışlanırlar o qrupdan. Fərqli fikri olanlar, o qrupun ümumi fikrinə zidd gələnlər kənarlaşdırırlar. Onun da həmin o dediyim o videoda Kalleonun xüsusi buraxılışında elə bir şey var idi. Demək, biri sürü saxlayır həyətində, heyvan sürüsü, qoyun sürüsü də var, keçi sürüsü də var. Demək, quzularından biri bunun qoyunun balğasını verib keçilərin yanına, keçi saxlayıb. Bu, özünü keçi sürüsünün biri üzvü hesab eləyir. Amma normalda bu özü qoyundur, yəni görmüş olaraq. Bunu gətirib doğrudan bir maraqlı eksperimentdə orada çəkiliş qrupu, yəni mane olmadan çəkiliş aparır, onu gətirib buraxırlar qoyun sürüsünün içərisinə. Faktiki olaraq o qoyundur. Amma qoyunlara qarışa bilmir o. Savaşırlar və onu döyürlər. Onu vurub baxırlar, kənarlaşdırırlar qrupdan. Yəni, o, bilmirəm, onların heyvanlarda necədir o, hər halda onun qrupun prinsiplərinə uyğun olmadıqlarını görürlər, nəyindən, hansı özəlliyinə görə. Öz içlərindən biri olmadığını görüncə onu artıq kənarlaşdırırlar. İnsanlarda da belə bir şey var. Yəni, tutaq ki, biz bir otaqda 10 nəfərik, 9 nəfər bir şeyin doğruluğunu razılaşırsa və 10-cu adamın ona zidd gəlməsi, onun üçün fikirləşir ki, mənim üçün problem ola bilər. Hamı mənə səhv qarşı, səhv reaksiya verə bilərlər, yəni məni buradan kənarlaşdıra bilərlər, necəsə. Ona görə çox vaxt öz içində ona razı olmasa belə üzdən təsdiqləyir onların dediyini. Sadəcə bizim cəmiyyətdə belə, görsən, cəmiyyətin mental prinsiplərinə, belə deyək, uyğun olmayan fikirlərini çox adam gizlətməyə çalışır. Yəni, cəmiyyətin ümumi düşüncəsinə, xoş gəlməyəcək şeyləri çox adam düz paylaşanlar olur və səhv də təpki görürlər cəmiyyətdən, dəfələrlə görmüşük. Yəni, olub ki, o insanlara haqq qazandırdığım, elə insan olub ki, onun mövqeyinin müəyyən qədər haqq qazandırdığım da olub. Eləsi olub ki, həqiqətən görmüşəm ki, düzdür, öz fərdi fikri var, cəmiyyətin fikrinə ziddir, amma həmin halda o səhvdir o adam. Elə də olur. Yəni, əslində, bu cəmiyyət haqlıdır. Bir şey var da, eyni bir şeyi, eyni bir hadisəni, eyni bir faktı bütün cəmiyyətlərə eyni şəkildə tətbiq eləmək olmaz. Yəni, eyni bir şey həm bizim cəmiyyət, həm Avropa, həm Amerika cəmiyyətində doğru olması elə bir şey yoxdur. Yəni, ola bilər bir şey doğru olsun. Amerikada bir şey ola bilər ki, bizdə doğru olsun, onlarda səhv olsun. Ya da tərsinə, onlarda doğru olsun, bizdə səhv olsun. Ona görə hər bir şey həmin cəmiyyətin baxış açısından analiz eləmək lazımdır. Yəni, çox misal gətirmək olar şeylərə. Bilmirəm, ehtiyac varmı şey misal gətirməyə yox. İnsanlar qaldı özləri bilirlər nələrdir bizim cəmiyyətdə, nədir qarşılanan şeylər. Amma belə bir şey var ki, misal üçün, yenə də bu konformizmin şeyinə gəlirik ki, niyə yaranır da? Yəni, sən çox qəşəng vurğuladın. Orada deyir, insanlar belə qəbul olunmaq istəyir də qrupdan. Əgər qorxursa ki, o nəyisə deyəcək və sonra onu uzaqlaşdıracaqlar qrupdan, onda o sözü çox böyük ehtimal o fikri səsləndirməyəcək. Qorxacaq ki, mən bunu desəm, mənə belə biraz pis baxacaqlar, nə edəcəklər. Bu əsas səbəblərdən biridir ki, konformizm nəyə görə baş verir? Birinci səbəbi qəbul olunmaqdır qrupla. Əgər sənin misal üçün deyək 10 dənə tanışın varsa və bu 10 dənə tanışla sən həmişə görüşürsənsə və deyək ki, hansısa müzakirə gedir və elə bir şey deyirlər ki, sən razı deyilsən onunla. Əgər sənin bu qrupda statusun aşağıdırsa, böyük ehtimal ki, sən səsini çıxartmayacaqsan və yaxud onlardan sadəcə razı olacaqsan. Əgər statusun yüksəkdirsə, sənin bu qrupdan uzaqlaşdırılmaq qorxun yoxdursa, onda okey, yəni bu sənə təsir eləməyəcək, sən öz onlara qarşı fikrini səsləndirəcəksən. Və belə bir eksperiment var. İkinci də ki, insanlar haqlı olmaq istəyir həmişə. Səhv olmaq istəmir də heç kim. Əlbəttə ki, kiməsə deyəndə ki, sən səhvsən, belə bəzilərinin egosu yüksək olur, deyir ki, mən səhvəm, sən səhvsən. Yəni belə olur. Hamı haqlı olmaq istəyir və ona görə 10 nəfərlik qrupda deyək ki, 9 nəfər deyir ki, bu belədir. İstəsən, yəni 10-cu düşünəcək ki, əgər 9 nəfər düşünürsə ki, bu haqlıdır, bu düzdür, demək ki, mən səhvəm. Və özü səhv olmaq qorxusuna görə o öz fikrini səsləndirməyəcək. Yəni bu ikinci səbəbdir ki, niyə insanlar sakit durur və sadəcə kütlə ilə razı olur. Bu iki dənə əsas səbəbdir ki, yəni konformizm gücləndirir də, belə deyək. Bir də кейslər var ki, hansı nəsə demək istəyirsə, bu da... Buyur. Bir də кейslər var ki, hansı məsələdə, hansı məsələdə. Misal üçün, yəni, belə deyək də, insanların mental şeylərinə, mental düşüncələrinə, belə deyək,
dəyərlərinə zidd olmayacaq bir şeysə, tutaq ki, hansısa bir elmi faktdan, bir hadisədən danışırıq. Ortaqdakılar hamısı bir fikirdədir, amma mən düzünü bilirəm də bu əslində necə olduğunu. Elmi fakt deyək, hansısa ölkə haqqında bir şey, ya tarixi bir şey, bir hadisədir. Mən düzünü bilirəm. Onlar hamısı dediyin səhv olduğunu bilsən də mən düz mövqeyimi ortaya qoyacağam. Çünki belə deyək də, burada bir, doğru olduğuma əminəm. İkincisi, bunu doğrunu deməklə düzdür. Bəzilərin egosuna qarşı gəlsə belə, ümumilikdə onlar heç bir şəkildə aşağılanmır. Yəni, bu hansısa kənar bir faktdır. Bunu demək mümkündür həmin mühitdə. Yəni, o mane olmur. Amma elə bir şey olsa ki, doğru olsa belə, o insanların dəyərlərinə zidd gəlir. Misal üçün, çox konservativ bir cəmiyyətdə, nə bilim, misal üçün deyirəm, cinsal qruplardan bir misal gətirsən, nümunə gətirsən, misal üçün deyirəm bunu. Təbii ki, onların dəyərlərini zidd olsun, çox sərt bir şəkildə qarşılanacaq. Amma mən durub, yəni, hamının inandığı faktlardan birini onların inandığı yerdə desəm, o qədər də onlara problem olmayacaq, onlar onu qəbul edəcək. Ona görə dediyim kimi, yəni, кейsdən asıl ki, hansı halda bunu edirsən, hansı şeyə qarşı gələrək edirsən. Amma Emin, mən düşünürəm ki, burada təkcə dəyərlər deyil, yəni bəzi insanlar dediyim kimi, onlar biraz açıq fikirli olmalıdır ki, insan, sən ona hansısa fikri çatdıra biləsən də. Yəni deyək ki, o hansısa məlumatdan oxumuşdu ki, və yaxud deyək, hansısa o çox hörmət elədiyi bir insan ona deyib ki, bu həqiqətdir. Okay? Və indi səni belə orta tanıyır da və sən ona deyirsən ki, bu yalandır, bu fake'dir, misal üçün. Ya belə hallarda hətta belə, yəni insanın beyni bağlı ola bilər. Yəni sənin sözünü qəbul eləməyə bilər. Yəni söhbət burada təkcə dəyərlərdən getmir də. Söhbət ondadır ki, insan açıq fikirli deyil. İnsan sadəcə bir kiməsə inanıb, hansısa öz ekspertinə inanıb və onu sadəcə qəbul edib ki, bu həqiqətdir. Sən nə desən də, nə fakt gətirsən də, bəzən insan sadəcə qəbul eləmir də. Yəni baxırsan ki, niyə qəbul eləməyəsən? Sənə faktı qoyuram qarşıma. Heç bir dəyərinə də belə zidd getmir də. Bu sadəcə öyrəşib ki, bu həqiqətdir. Bunu da dəyişmək istəmir elə sanki. O insanın baxış açısından, mən öz baxış, yəni bunu deyənin baxış açısından deyirəm ki, mənə görə o insanın dəyərlərinə zidd gəlirsə, yəni mənim simamda, yəni bütün bu cəmiyyətə qarşı gələnlər nəzərdə tuturam ki, o insan, o topluma dəyərlərinə zidd gələcəyini düşünürsə, çalışır deməsin, müəyyən dərəcədə saxlasın. Okey. Yox, onlara zidd gəlməyəcəyini düşünürsə, açıq şəkildə deyə bilir. Misal üçün də bizdə shortik geyimi olmaz da. Misal belə deyirlər də, yəni kişi shortik geyinməz də belə. Əslində o tip bir çox şeylər var ki, o zidd gələn insanlar sonradan o şeyləri edirlər, bir çoxu. Yəni o shortik geyim, yəni düz ola bilər özü geyinirsə də övladı falan geyinir onu, oğlu, qardaşı, nəmləşə kimsə geyinir. Sonra bir ara vaxt əvvəl bu cırıq cinslər nadir bir şeydir. Təzə gəldi. İnsanlar görəndə bir dəhşətlə baxırdılar ona. Sonra bir 70% o insan onu geyinir. Yəni mən bəzi şeyləri, o şeyləri özüm eləməsəm belə. Mən yəni sadəcə mən belə deyim də, özüm istəmədiyimə görə eləmirəm o şeyi. Tutaq ki, mən o geyimi geyinmirəmsə, pis baxdığım üçün yox. Sadəcə özüm onu geyinmək istəmirəm deyə geyinmirəm. Yəni geyinəni pis baxım, təhqir edeyim, kənarlaşdırım deyə bir şey yox. Bizim mentalitetə uyğun deyil belə şeylər. Burada əslində doğrudan da məntiq yoxdur da. Yəni deyirsən ki, gəl elə shortik məsələsinə gələk də. Elə deyir ki, shortik geymək olmaz. Əsl kişi shortik geyinməz də. Bunun arxasında yəni bir məntiq dayanmır da ki, niyə geyinmək olmaz da. Deyir çünki yəni bizim cəmiyyətdə bu qəbul olunmur. Deyirsən niyə də? Deyir ki, çünki bizim mentalitet belədir də. Yəni səbəblər belə məntiq yoxdur da arxasında. Məntiq yoxdursa bu yəni davamlı olmayacaq. Get-gedə bu yavaş-yavaş insanlar bunu geyindikcə, bir müddət keçdikcə insanlar öyrəşəcək ümumiyyətlə kişini shortikdə görməyə. Sonra yavaş-yavaş da özləri də shortik geyinəcək yəni çoxsun. Yəni bu normallaşacaq. Çünki bunun arxasında bir məntiq dayanmır ki, niyə shortik geyinmək olmaz? Yəni qışda shortik geyinmək olmaz. Bununla heç kim spor eləməyəcək. Çünki soyuqdur da. Yəni bir yerin soyuğa dəyəcək. Yəni bu arxasında bir məntiq vardır ki, niyə qışda shortik geyinmək məsləhətli deyil. Əlbəttə ki, yəni çox adam bununla spor eləməyəcək. Amma gələndə ki, yayda niyə shortik kişi geyinməməlidir? Yəni bunun arxasında məntiq olmadığına görə yavaş-yavaş bu anlayış da yoxa çıxacaq. Yəni o məntiqi çox asan ki, ona argument gətirmək. Yəni, belə deyək də, bizim cəmiyyətdə daha çox irəli sürülən fikir nə olub? Qadının qapalı olması, qadın daha çox belə, biraz pərdə saxlamalıdır, özün
Yəni bir şey ki, qadınların geyiminə heç bir limit yoxdur bizdə. Yəni qadın, pis mən də demirəm bunu. Yəni normal bir şey baxış açısı olaraq, yəni qadın şort da geyinə bilir, mini yubka da geyinə bilir. Yəni belə deyək də, sənin cəmiyyətinin özəl olanı qadındır və qadına bunun icazəsi varsa, kişi üçün bu niyə problem olmur? Mən bunu düşünürəm. Yəni kişi örtünməlidir, kişi hamıdan gizlədilməlidir deyə bir qayda yoxdur bizim cəmiyyətdə ki, yəni kişi şort geyinməsin deyə bir fikirlərini sürürsün. Bu məntiqsiz, mənasız bir şey. İkincisi ki, mən elə fikirləşdim ki, geyin, yəni sırf rahatlığa və belə deyək də, sezon tutaq ki, yaydısa istidən qorunmağa, qışdırsa soyuqdan qorunmağa əsaslanan bir şeydir. Yəni geyimə o prinsiplə yanaşıram. Geyim bu məqsəd daşıyır. Yəni geyim təbiətdəki o heyvanların rəngləri kimi nəyisə cəlb eləmə məqsədi daşımamalı normalda. Tamam, təmiz, səliqəli, baxımlı, xarici görünüş bu, okey, bu olmalıdır ki, yəni insanlar səndən pis görünüşə görə mənfi fikir formalaşdırmasın. Amma ümumi geyimin təyinatı budur. Yəni bir məntiqi əsaslandıranda da bir şey, tutaq ki, şort geyinir. Şort nə vaxt yayda geyinirlər? Nəyə görə? Çox istidir deyə, biraz sərin olsun deyə geyinirlər. Yəni bunun açıqlaması da budur. Niyə olmazsa heç bir əsas yoxdur. Yəni niyə onların tərəf olan argumentlər budur. Niyə olmazsa gətirilən argument yoxdur. Əslində bu çox yaxşı məqamdır. Yəni bir case olaraq biz bunu gətirdik. Yəni shortik məsələsi idi. Okay. Yəni kütlə psixologiyasına artıq belə jərtva nədir? Qurban. Hə, qurbanı olan bir insanla necə spor aparmağın bir yoludur. Yəni onu məntiqə qaytarmalısınız. Çünki o məntiqdən kənardır. O məntiqi yoxdur. O sadəcə kütlə ora gedir deyə o da elə düşünür. Onun elə düşüncəsi var. Bu insanlarla necə söhbət eləməlisiniz? Sadəcə onlara sual verməlisiniz. O deyir ki, misal üçün əsl kişi şortik geyinməz. Yəni bir dənə sadə sual odur ki, niyə? Deyir çünki bizim ölkədə bu qəbul olunmazdır. İkinci sual, niyə? Yəni çox da dirəşməyin də. Sadəcə niyə sualını verin, qoy özü üçün əsəbləşsin də. Deyir ki, çünki bizim mentalitetimiz belədir. Deyirsən, yaxşı, mentalitet niyə belədir? Yəni mentalitet nədir? Bu yazılmayan qanundur. Deyirsən, yaxşı, yazılmayansa bu qanun ola bilər, yoxsa yoxdur. Yəni belə niyə suallarını verə-verə insan onu bu dəqiqə qəbul eləməsə də, ən azından beynində batacaq ki, okey, yəni mən bu sözə qarşı heç nə deyə bilmirəm. Və gələn dəfə artıq səhv olmamaq üçün yavaş-yavaş başlayacaq öz fikrini dəyişməyə. Yəni bu dəqiqə siz gözləməyin ki, insan sizinlə razı olacaq da. Bu dəqiqə sizə deyəcək ki, yox sən səhvsən. O özü heç nə deməsə də, əsəbləşəcək, qışqıracaq sizin üstünüzə gedəcək də. Amma inanın ki, o beynində saxlayacaq ki, mən hardasa səhvəm və gələcəkdə bu səhvə yol verməmək üçün istər-istəməz yavaş-yavaş məntiqə qayıdacaq. Yəni ancaq bunun yolu budur. Yavaş-yavaş o insanları məntiqə gətirməkdir. Ümumiyyətlə belə konformizm, yəni kütlə psixologiyasını gücləndirən şeylərdən danışmaq istəyirəm də. Yəni bunu gücləndirən şeylər nələrdir? Məsəl üçün deyək ki, bir qrupdayıq, yəni otaqdayıq. Otaqda da 10 nəfər var. Konformizm effektini gücləndirən şeylərdən biri otaqda ekspertin olmağıdır. Məsəl üçün deyək ki, bir dənə mövzuda nəsə müzakirə gedir. Nə mövzu olsun? Deyək ki, nə olsun? Bir dənə mövzu at. Astrofizika. Astrofizika, okey? Yəni astrofizikada mənim heç bir məlumatım yoxdur da, okey? Və bir adam girir içəri, deyir ki, astrofizika belə, elə və misal üçün deyir ki, astrofizika əslində klonlar fikirləşib. Klonlar da elə belə mırtdaşmaq üçün bir dənə zarafat eləmişdi. Sonra da hamı başladı buna inanmağa. Yəni mən bu sahəni araşdırmışam, mən bunu bilirəm. Yəni siz baxırsınız ki, astrofizika axı o deyil də. Yəni hardasa beyninizdə fikirləşirsiniz ki, bu məntiqli deyil axı ki, bu klonlar zarafat kimi fikirləşib də. Misal üçün absurddur da. Amma bu ekspertdir axı. Yəni ekspert səhv ola bilməz axı. Araşdırıb da bu sahəni. Deyir ki, bu belədir də. Və görürsünüz ki, insanlar da yanında belə razılaşır da. Bu ekspertdir. Hamı başlayır onunla razılaşmağa. Ekspertin otaqda olması hamını inandırır. Hamı sakit dayanır, hamı da belə, okey. İndi yaxşı, bunun qarşısını necə alaq? Necə eləyək ki, bu otaqda olanlar, yəni oyuna razı olmasın da. Siz ən azından fikrinizi səsləndirməlisiniz. Siz sakit durmaqda əslində bu konformizm effektini daha da gücləndirirsiniz. Yəni bir insan durub desə ki, bu absurd deyil sizcə, yəni bir dənə o fikri səsləndirsə, artıq o birislərin də beynində olan o fikirləri siz onlar deyəcəklər ki, təkcə mən elə düşünmürəm. Mən tək deyiləm. Demək ki, fikrimi səsləndirə bilərəm və ehtimal ki, onlar da səsləndirəcək öz fikirlərini artıq yüksəlir.
Başqa insanlar da deyir ki, məncə də klonlar bunu səslən deyə bilməzdi axı. Astrofizika axı məncə elmdir, bu belə ola bilməz axı. Və artıq bu ekspertin dediklərini şübhə altına salacaqlar. Və çoxluqdur deyə artıq ekspert statusunu itirəcək. Okay? Amma reallıq odur ki, əslində ekspert otaqdadırsa, çox adam ekspertdən razı olur və heç bir fikir səsləndirmir. Çünki qorxur ki, birdən mən səhv olaram, birdən özümü gic kimi göstərərəm, mövzuda heç nə bilməmiş kimi göstərərəm və s. Yəni bunlardan qorxduğuna görə heç bir fikrini səsləndirmir. Bunun real bir dənə misal deyim mən. Bizdə işdə biz filosof 6 nəfərik. Bir nəfər də dostumuz var. O günün 90% demək ki, bizim otaqda olur. Gəlirlər, bizim otağa yerləşir, bizdən söhbət edir. Bu özü təhsilli savadlı adamdır, amma belə deyək də, öz təhsilinə savadına lazım olduğundan daha çox. Yəni biraz overrated da deyək. Okay. Bax, yəni başqalar da yəni bu haqqında biraz bu fikir edər. Bu düz bildiyi mövzular çoxdur, maraqlı mövzulardan danışır. Ən çox bunun öz ixtisaslaşdığı tərəf belə deyək də, iqtisadiyyat, siyasət bu tərəflərdə. Bəzən özünə aid olmayan sahələrdən də ekspert fikirləri yürütməyə çalışır. Və bu belə olanda mən yəni elmi tərəflərə girəndə, elm artıq mənim alanım olduğuna görə mən ona dərhal daxil edirəm bu adama. Bu adam məndən üstünlüyü nədir? Bu səsini çox qaldıra bilir. Belə deyək də, bizim dildə desə həyastlığına salat edir. Mən də o şeyi xoşlamadığıma görə, yəni elə bir reaksiya görəndə sadəcə kəsirəm də, belə deyək, kontaktı kəsirəm, dayandırıram mübahisəni. Yəni bir insanla o dərəcəyə çatanda mən mübahisəni dayandırıram. Sadəcə bu mənə görə təslim olmaq deyil. Bu sadəcə müdaxilə etməməkdir. Yəni burada müdaxilə etmək mənasıdır. Və mən qarşıya o fikrimi deyirəm. Bu gedəndən sonra görəm ki, otaqdakılar digərləri görəm ki, mən dediyimdən razıdırlar. Deyirəm ki, bu belədir əslində. Deyirlər, hə də bilirik də. Deyirəm, bilirsiniz, neysə siz çıxartmırsınız. Deyirəm, bilmirsən, filan kəsi də, o xasiyyətini bilmirsən. Deyirəm, əsas odur ki, mən başa düşürəm ki, mənim dediyim doğrudur və mənim doğru dediyimi digərləri başa düşürlər. Sadəcə, sən dediyin konformizm nəyə görə? Sadəcə, o insanın səsini çıxartmamaq üçün ona qarşı gəlmirlər. Amma içlərində onun səhv olduğunu bilirlər müəyyən aspektlərdə. Və mən də o halda mübahisəyə gedən ki, fikrimi qəti şəkildə ortaya qoyuram ki, o şeydən əmin oluram. Yəni, çalışan 99,99% əmin olmadığım şey var, mən mübahisəyə girmirəm. Çünki belə hamı kimi mən də səhv çıxmaq xoşlamıram, təbii ki. Və bəzi insanlardan fərqli olaraq o bilmədiyini iddia edib, sonra da yox, doğru deyə dirəşən tip deyiləm. Ona görə çalışam ki, elə bir şey olsun ki, dirəşə bilim axıra qədər. Yəni, haqlı olun və axıra qədər dirəşə bilim. Ən çox da sosial şəbəkələr bilmirəm. Mən dostluğumda olanlar çox görürlər. Mən dostluğumda kimsə olanda Facebookda sən rəy yazdığı görürlər də. Mənim rəy yazdığımı görürlər dostluğumda olmayan sohbət. Deyirlər, sən çox rəy yazırsan. Rəydə nəyə yazıram? Sohbət harsısa bir səhifədə, hansısa bir paylaşımda bir səhv görürəm. Altına yazarım ki, bu belə deyil. O şey eləməyə xoşlayıram da, insanlar səs çatmağı xoşlamaq deməyək də buna. Doğruları çatdırmağı xoşlayıram, belə deyək. Bu müharibə vaxtı bir paylaşım olmuşdu, qəribə bir video, tankla qəribə oyunlar çıxardarlar insanlar, güya ki, müharibədəndir bu. Ben altına yazdım ki, bu bir filmdəndir əslində, səhnədə, yəni hamı görür ki, müharibədə belə şey olmaz filmdəndir. Dedim sadəcə, səhv başa düşməyəm, bunu sadəcə doğrunu biləsiz deyə yazdım. Dedilər, okey, çox sağ olun. Dönən axşam da buna oxşar bir şey baş verdi. Bir nəfər, dediyim var, ekspert məsələsi kimi. Bir nəfər ekspert kimi bir şey yazdı. Özünə çox əminliklə yazır. Başqa biri də onun bildiyini düşünərək onu paylaşıb səhifəli məlumat kimi. Mən sadəcə altın məlumat olaraq yazdım ki, əslində bu belə deyil. Yəni, bu elmi araşdırması falan var. Yəni, elm belə bunun bağlı dəqiq cavab verir. Amma 100% onun yazdığı deyil. Heç bir səhv dərsi görmədim. Sadəcə deyirəm ki, o insan doğru qəbullədi o yazdığımı. Yəqin ki, özü də gedib araşdıracaq. Mən həmişə yaxşı tərəfini fikirləşirəm. Mən o insana düzgün məlumatı çatdıranda fikirləşirəm ki, o gedib özü də araşdıracaq. Və ya mənə xoşuma gəlir ki, mən düzünü yazanda o insan səhv dərsi vermir, əslində sorğuluyur mənim yazdığımı. Mən bax yazdım ki, bu qara deyil, ağdır. O da sual verir ki, nəyə görə ağdır, harada yazılıb ağdır. Mən də ona misal etdim ki, bax, filan alim deyir, filan kitabda, filan sübutu var. O da oxuyur, tutaq ki, ya oxumursa mənə deyir ki, bunu mənə göndər. O razılaşır, yəni şeydir, analiz edir. Onu daha doğru yanaşma hesab edirəm. Və kimsə də məndə nəsə səhv çıxardanda çalışan özüm də araşdırım ki, ona doğrudan bu belə idi. Mən harada səhv eləmişdim, haranı oxumamışdım.
Ümumiyyətlə hər şeyi araşdırmaq lazımdır. Sən demişkən bu müharibə dövründə çoxlu fake məlumatlar oldu. Hətta bəzi bilsən nə effekt var? Yəni ekspert olmasa da baxırsan ki, bu adam bir dəfə düz məlumat paylaşdı, iki dəfə paylaşdı və avtomatik olaraq insanlar düşünür ki, yəqin ki, üçüncü də avtomatik olaraq düzgün olacaq da. Yəni o şərt deyil ki, elə olsun. Yəni çox görmüşdüm. Yəni məsəl üçün bu dövrdə çox gördüm ki, ilkin olaraq yəni düzgün məlumatları, araşdırılmış məlumatları paylaşırdı. Sonra belə fake məlumatları belə mən başa düşürəm ki, bu absurddur da. Yəni sadəcə fikir yaranır ki, bu absurda oxşuyur. Və girirəm özüm araşdırıram, görürəm ki, həqiqətən də fake-dir. Amma sadəcə bunu artıq yüzlərlə insan paylaşıb da. Artıq çox paylaşıb deyə hamı başlayıb buna inanmağa. Məncə biz həmişə araşdırmalıyıq ki, yəni düzgündür məlumat, səhvdir məlumat. Həmişə özümüz faktları yoxlamalıyıq. Nə dərəcədə ekspert olmasa da hamı səhv eləyə bilər. Nə dərəcədə yəni alim olsan da, çox araşdırsan da səhv eləyə bilərsən də, insanıq. Ona görə məncə həmişə biz özümüz də faktları araşdırmalıyıq ki, bilək ki, düzdür yoxsa səhvdir. Özümüz çünki onu paylaşsaq, sonra hansısa bir dənə dostumuz paylaşacaq. Ondan sonra 12 dənə dostu paylaşacaq və artıq bütün millət inanacaq bu səhv məlumata. Bu dəqiqə çox populyarlaşıb o sən dediyin şeylər. Fact check tipli səhifələr, sosial şəbəkə səhifələr var, saytlar var, YouTube kanalları var ki, hamının inandığı məşhur şeylərin əslində səhv olduğunu sübut etməyə çalışır. Düzdür, onlar bəzən səhv reaksiya ilə qarşılaşırlar. Mən özüm də ondan danışıram. Bizim başqa bir belə deyək, başqa bir qrupda, elm tərəfindən məşğul olan bir qrupda orada nə paylaşır, kimsə paylaşında mən yazdım ki, bu fake əslində belədir. O qədər bir neçə dəfə yazdım, axırı dedilər ki, sənə görə hər şey fake-dir. Hər şey səhvdir. Deməli, siz hər şeyin fake-ini paylaşanda o məcbur mən onun fake olduğunu çıxaracam. Məndə YouTube izləmə ayrıca bir dənə folder var. Orada o tip videoları orada saxlayıram. Üstəlik telefonda, bu Facebook'unda məndə ayrıca Facebook'un da özünün folderləri var. Yəni nəyisə save eləmək istəyəndə, saxlamaq istəyəndə orasını save eləmək. Orada da o tip şeylər var. Ayrıca bir folder yaratmışam ki, hansı ki fake-lərin əslində necə olduğunu göstərən şeylər. Bu özümə də lazımdır əslində. Bir məlumat kimi də qarşıma çıxanda nə vaxtsa onun səhv olduğunu bilib və insanlara məlumatlandırmaq baxımından lazımdır. Bir də bayaq bu videonun çəkilişinə başlamamışdan əvvəl biz kitablar barədə danışdıq. Mənim kitab listimdə biri var. İndi buradan baxıram. 13-cü qeyd olunub o kitab. Çox güman ki, bu ilə çatdırmayacağam. Yəqin ki, inşallah 2020 yaşasaq 2021 kitabı. 2020-ci ildə çıxmaqdır əsas. 2020-dən çıxsaq 2021-ci ildə oxumağa planladığım bir kitabdır. Kitabın adı da belədir, Skeptik. Skeptik, yəni hamının bildiyi kimi hər şeyə şübhə ilə yanaşan insandır. Skeptik yanaşmanın əslində müsbət cəhətləri çoxdur. Bu məcbur edilir ki, hər bir şeyi analiz edir. Yəni, bayaqdan dediyimiz kimi, sürü psixologiyasına uyaraq hər şeyə inanmaq, hər şeyi paylaşmaq yox. Birinci analiz eləmək, birinci doğru olduğunu ən azından özün üçün sübuta yetirmək, ondan sonra inanmaq. Məncə hətta biz belə bir mövzu eləyə bilərik, Emin, ki, düzgün məlumatları necə araşdırıb tapmaq olar. Yəni çünki çox adam mən əminəm ki, bilmir ki, hardan araşdırsın, necə tapsın ki, düzdür. Onları bilmirlər. Onunla məsəl üçün bir dənə gün eləyə bilərik, o söhbət eləyə bilərik o haqqda. Əla olar. Əslində mənim də çox istədiyim bir mövzudur bu. Bu fikirləşirəm ki, amma mən bu kitabı oxuyum, sonra eləyəm. Yaxşı. Kitabı oxuyub bəlkə yeni məlumatlar əldə edəcəm ki, hansı ki, hal-hazırda bilmirəm. Çünki kitabın adına görə kitabdan gözləntilərim çoxdur və belə deyək də, çox güvəndiyim bir nəfər o kitabı mənə məsləhət gördü. Mənə deyəndə məsləhət gördü sadəcə, mən də özümə götürdüm onu ki, mənə məsləhət gördü. Yəni, o adam belə deyək, məşhur blogerdir. Yəni, onun belə deyək də, elmi məlumatlarının doğruluğuna çox güvənirəm. O insanın araşdırma qabiliyyətinə çox güvənirəm və o kitabı məsləhət gördü ki, yəni bu kitabı oxumanız məsləhət. Bir də Carl Sagan'ın bir kitabı var. Kitabın adı bu dəqiqə yadımda deyil, internetdə axtara bilərəm, yəni amma o qədər də vacib deyil. Yəni sadəcə demək istədiyim odur ki, o kitabda göstərir ki, bu cür şeylərə, yəni bütün bizi əhatə edən bu məlumatları, bu fake'lər falan hamısını bir qaranlıq kimi təsəvvür edəcək. Elm ortada bir işi, elmlə onlara qalib gəlmə mümkündür. Elm də bizim bu araşdırma dediyimiz də elm həqiqətdir onun. Hər bir şeyi araşdırmaq və ya faktların, elmi əsaslarını tapmaqla onun səhv olduğunu sübuta yetirmək. Elm o qaranlıqda insanlara bir işi. Yəni o kitabda mənim hədəfimdə var. O fikirləşəm ki, onu da oxumaq lazım. Tək mənim yox, yəni kitab oxumaq
qəlbəsində olan insanlar üçün mən fikirləşirəm ki, bunlar çox lazımdır. Ümumiyyətlə belə bir şey deyim də, yəni elmdən də biz indi danışdıq. Yəni düzgün məlumatları həmişə biz səsləndirməliyik. Mən elə düşünürəm də. Yəni siz əgər nəyinsə səhv olduğunu və yaxud düz olduğunu düşünürsünüzsə, onu mütləq səsləndirməlisiniz. Əgər kimsə nəyisə səhv deyirsə və siz sakit durursunuzsa, səhv dediyiniz qədər, yəni bu təhlükəlidir də. Yəni sakit durmaq da təhlükəlidir. Çünki siz sakit durduğunuza görə başqa insanlar da düşünür ki, yəni ki, hamı belə düşünür. Onlar da ona inanmağa başlayır. Ona görə əgər nəyinsə düz olduğunu və yaxud səhv olduğunu düşünürsünüzsə, bunu səsləndirməlisiniz mütləq. Araşdırmalısınız, bütün faktları araşdırmalısınız. Konformizm effekti ümumiyyətlə, yəni biz deyirik də ki, insanlar qəbul olunmaq istəyir və düz olmaq istəyir. Ona görə yəni bu effekt var. Amma əslində yəni biz bioloji, yəni bu niyə belədir? İnsanlarda bir beynində bir hissə var, amigdala. O hissədə yəni siz qəbul olunmasanız, siz səhv olsanız, o hissə başlayır ağrımağa da. Yəni sizə mental bir ağrı verir o. Çox pis ağrıdır da. Ona dözə bilmirsiniz deyə və ona görə deyirsiniz ki, "Loçu mən sakit dayanım ki, o ağrını hiss etməyim." Yəni əslində bunun arxasında, sakit durmağın arxasında bu dayanır. Amma belə düşünsəz, yəni siz orada sakit dayansanız, mən misal üçün beləyəm də. Mən orada haçansa sakit dayansam, sonra gəbərdə düşünürəm ki, axı bu düzgün deyildi də. Mən niyə orada səsimi çıxartmadım? Niyə səsləndirmədim? Sonra peşman oluram və daha da pis olur əslində mənə. Ona görə mən çalışıram həmişə belə qruplarda, əgər hansı səhv fikir səsləndirilirsə, mən çalışıram orada səsimi qaldırım. Ən azından bir səs də çıxsa, bilirəm ki, o birisi insanlarda da hardasa belə o fikir yaranacaq ki, bu məlumat səhv ola bilər. Özləri də gəlib araşdıracaq o məlumatı. Yəni bunu məncə qarşısını almağın yolu budur da. Yəni siz sadəcə yəni səs çıxartmalıyıq. Ən sadə bir şeydir məncə bu. Çox ağrıtsa da beynimizi, amma sadə bir şeydir. O insanın öz vicdanının səsi deyirlər. Ən azından öz vicdanın qarşısında rahat olursan ki, mən vicdanın rahat olur ki, belə daha doğrusu. Mən susmadım orada. Belə bir şey var da, cinayəti bilib xəbər verməməkdə, cinayətin iştirakçısı olmaq, ona yaxın dərəcədə cinayət məsuliyyəti gətirir. Bilib xəbər verməmək. Xüsusi bir hal var təbii ki, öz yaxın ailə üzvlərinin əleyhinə ifadə verilmək, o ayrı məsələdir. Amma ümumilikdə bir şeydir, səhv bir şey, o da, yəni cinayət də ora aiddir. Səhv bir şey barədə susmaq, bilib xəbər verməmək, susmaq, bu da orada iştirak kimi bir şeydir. Yəni onunla təxminən eyni qüvvəli bir şeydir. Ona görə insanlarda fərqli cür algılar. Yəni insan var ki, onun vicdanı susur həmişə. Yəni o insan üçün heç bir fərqi yoxdur. Hər bir şeydir. Amma elə insanlar var ki, o içində vicdanın səsi var. O insan səssiz qala bilmir o şeylərə, bütün haksızlıqlara, səhvlərə. O məcbur, yəni içərdən özünü narahat edir, onu səssiz qalmaq. Buna görə məcbur olur. Bunu da deyim, insanın intellektual səviyyəsinə çox əlaqəlidir. İntellektual inkişafı ilə çox əlaqəli bir şeydir. Düzdür, o amigdala dediyin daha çox insanın emosional reaksiyalarına belə deyək də, onlara reaksiya verən beyin hissəsidir. İnsanın emosional zəkasının göstəricisidir o. Rusca mindalividnoye telo deyirlər ona. Beynin mərkəzində aşağı tərəfdə yerləşir. O daha çox insanın emosional zəkasının göstəricisidir. Emosiyaları təşkil etdirir o hissə ümumilikdə. Bütün bizim reaksiyalarımız, tutaq ki, bir şey görəndə belə hadisəni, beyin onu məntiqi analiz eləməmişdən əvvəl ilk olaraq ora gedir. İnsanla emosional reaksiya verir, ondan sonra məntiqi reaksiya verir. Həmişə emosional reaksiya əvvəldə olur, məntiqi reaksiyalar. O dediyin ki, yəni insanı onu narahat edir həmin hissə ki, ağrımağa başlayır. O həmin o insanın emosional reaksiyasıdır o hadisəyə. Bu onunla bağlı Emotional Intelligence kitabı var. Yəqin ki, oxudun sən o kitabı. Daniel Goleman. Orada onunla bağlı Daniel Goleman. Orada onunla bağlı çox geniş danışılır. Mən kitabı oxudum, düzdür. Çox diqqətlə oxudum. Ona görə çox gec oxudum, bitirdim o kitabı. Hər dəfə geri qaytarıb təkrar oxudum. Belə fikrim var ki, kitabın birinci yarısını təzədən bir oxuyacağam. Orada da sırf bu şeylərdən danışır. Yəni, düz konformizmdən danışmasa da insanın emosional reaksiyaları da hansı ki, ondan bağlı bir şeydir. Əslində bu kitab çox kitablarda yəni referens olunur. Yəni bu belə bəzi kitablar var ki, sadəcə belə yazılır maraqlı məlumatlardan. Amma bəzi kitablar var ki, onlara referens olur həmişə. Məsəl üçün bu master kitablar deyirəm də bunlara. Daniel Goleman'ın belə Emotional Intelligence kitabı
Çox kitablarda məsəl üçün hansısa chapterdə, hansısa bir hissədən bir yazı olur ki, deyir ki, orada o kitabda belə yazılıb. Yəni ən belə top kitablardan biri sayılır o.